Bu Samux rayon icra başçısı Alı Qocayev. A bu hardan maliyyələşir? Bu hardan alır bu qədər varı, dövləti? Ha? Bax asfalta bax düpbələndüz təzə tikdirdiyi Alı Qocayev, Samux rayon icra başçısı. Kanalımıza Samux rayonunun icra başçısının saysız hesabsız mal mülkünü əks etdirən video kadrlar göndərilib. Kadrlarda icra başçısının imarətlərinin, parniklərinin, meyvə bağlarının görüntüləri yer alıb. Məsələ ilə əlaqədar Samux rayon icra başçısı ilə əlaqə saxlamaq cəhdlərimiz baş tutmasa da, kanal 13 olaraq qeyd edək ki, qarşı tərəfin mövqeyini dinləməyə hazırıq. Həmin görüntüləri təqdim edirik. Bax, bu bağı görürsən, hər yeri hasara alınır. Bu meyvə bağıdır. Samux rayon icra başçısı Alı Qocayevin meyvə bağıdır. Bax, görürsən, təzə-təzə ağac dələşibdir. Bax, o tərəfdə də yetişmiş ağaclardır. 6 hektardır, 6 hektarın hər yerini hasar aldırıbdır. Bu Samux rayon icra başçısı bu qədər pulu hardan alır bu 6 hektar yeri, ərazini? Hasara alıb, meyvə bağı salıbdır. Bax, bu artizan Alı Qocayevin meyvə bağının başında təzə vurdurduğu artizandır. Bax, cinanı görürsən, meyvə bağını da göstərəcəm. Bax, 6 hektardır, 4 tərəfi də hasar alınıb. Meyvə bağı saldırıbdır. Bax. Görürsən? Bu ölkənin yəsi yoxdur mu? Bu xalqın yəsi yoxdur mu ki, bu icra başçılarına dur deyə, ha? Bu Samux rayon icra başçısı Alı Qocayev. Bu hardan maliyyələşir? Bu hardan alır bu qədər varı, dövləti? Ha? Bax, asfalta bax düpbələndüz təzə tikdirdiyi Alı Qocayev, Samux rayon icra başçısı, təzə tikdirdiyi imarətdir. Alı Qocayevin Gəncə şəhəri Gülüstan qəsəbəsində də bir imarət tikdiribdir. Hər rayonda bir iqamətgah tikdirirlər bunlar özləri üçün. Hər rayonda özlərinə bir imarət tikdirirlər. Bax, gedirəm, bax yoluna. Təsəvvürün qutu ki, sayı yox, hesabı yox, bu parniklərin. Bax, hələ ki gedirəm. Vətən xaini, xalq düşməni. Bu xalqla maraqlan, xalqın yaşayışınla maraqlan. Yolların qırağına əkilən ağaclar sulanmır, susuzluqdan quruyur. Ancaq Samux rayonunun icra başçısı Alı Qocayevin meyvə bağlarının başından, baş tərəfindən. Təzə artizan vurulub, şəxsi özünündür güyə. Heç kəsə su vermir. Parniklərdə 12 mi? Parniklərin başından da artizanlar vurulub, 2-3 dənə. Samux rayonunun sakinləri torpaq sahələrini sulaya bilmirlər. Əkdikləri taxılı pişməyə kombayn tapa bilmirlər. Hansı kombayna deyirlər ki, mən taxılımı pişirən? Kombayn sürücüsü deyir ki, vallah deyir, icra başçısının deyir, yerini pişməyə gedirəm. Kombayn çatışmamazlığı, texnika çatışmamazlığı var rayonda. Samux rayon sakinləri Alı Qocayevin parnikində tibbi sığortası yox. Əmək müqaviləsinə qol çəkmirlər. Deyən, baba, texnika içəridə səsi gəlir. Qoy, bir dəqiqə qoy, yorma, texnikanı çəkə bilirəm. Baba, deyən. Traktor işləyir. Amma əhali traktor tapa bilmir istifadə eləməyə. Alı Qocayevin parnik ərazisində traktor işləyir. İndi də yuxarıdan çəkirəm. Bax. Aya, sayı hesabı yoxdur. Parniklər görürsən, bax, haralara kimi gedir. Aya. Buna bax, görürsən haralara kimi gedir parniklər. Bax, bu da Samux rayon icra başçısı Alı Qocayevin parniklər. Bax, hasar alınıb. Gör, hələ obisi parniklərini göstərim. Gör, sayı yox, hesabı yox. Gör, nə tikdiribdir.